O gün başımda fen partdadı. Bəli, sözün əsl mənasında başımı quruturdum və fen partladı. Elə həmən gün trend yoldan saç feni və daraq sifariş etdim. O gelənə qədər saçımı qurutmadan yatırdım. Mən balaca olanda həmişə belə eddim. Halda heç vaxt başım, boynum ağrımırdı, amma yaşa sözü deyil, yəqin ki, yaş artdıqca dərdən də bu öz təsirini göstərir. Boynum elə tutulurdu ki, tərpədə bilmirdim. Sizə də tövsiyəm odur ki, saçınızın son damcısına qədər mütləq mütləq qurudun sonra yatın. Seçimim Arzum firmasının belə bir saç feni oldu. 3 nasadka ilə gəlir, saç qurudan, kiçik daraq və böyük daraq. Bu arada əvvəldə saç ütüsü istifadə etmişdim, həddindən artıq çox razı qalmışam. Linkdə bunu və onudan mütləq qeyd edəcəm. Linki bio-mda, story-də və highlight-da olacaq. Mənim saçlarım anadan gəlmə çox düzdür və həcimsizdir, çünki saçlarım çox ağırdır. Quruq belə saçımda çox tez açılır. Bu isə əlbəttə ki, ütüyə nəzərən daha havalı düzləşdirir. Üstəlik eyni zamanda həm qurudursunuz, həm də düzləşdirirsiniz. Məncə zaman baxımından da və işlədir. Saç fəni 2 sürətdən ibarətdir və həm isti, həm də soyuq hava vurur. Mən nəticəni çox bəyəndim. Tez-tez saçlarımı necə düzləşdirdiyimi də soruşursunuz. Adi qaydada düzləşdirirəm, sadəcə ucularını içəri doğru bururam. Sifariş üçün linkimə keçid ala bilərsiniz.